Avqustun 23-ü günorta saatları. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Özbəkistana gözlənilən dövlət səfəri başlayır. Daşkənd Hava Limanında ali qonaqları Özbəkistan lideri Şəfqət Mirziyoyev və xanımı rəsmi protokollardan kənar, səmimi ailə doğmalığı ilə qarşılayır. Bu anlar səfərin sadəcə siyasi yox, həm də mənəvi mahiyyətindən xəbər verirdi. Səfərin xronologiyası sürətlə rəsmi müstəviyə keçir. İlk olaraq dövlət başçılarının təkbətək görüşü baş tutur. Ardınca Azərbaycan və Özbəkistan Ali Dövlətlərarası Şuranın 3-cü iclası keçirilir. Masada strateji sahələr, energetika, orta dəhliz və ticarət dövriyyəsinin 1 milyard dollara çatdırılması hədəfi var. Günün ən mühüm siyasi kulminasiyası isə iki ölkə arasında münasibətləri ən yüksək zirvəyə daşıyan müttəfiqlik və əbədi dostluq müqaviləsinin imzalanması olur. Avqustun 23-ü axşam saatlarında liderlər Özbəkistanın nəhəng şəhər salma layihəsi Yeni Daşkəndlə tanış olur və burada rəmzi olaraq Azərbaycan parkının təməlini qoyurlar. Eyni saatlarda birinci xanımlar mədəniyyət xəttini davam etdirirlər. Mehriban Əliyeva və Ziryotxan Mirziyoyeva inşası davam edən İslam Sivilizasiyası mərkəzində nadir eksponatlara baxır. Daha sonra oxungüzar incəsənət məkanında ənənəvi sənətkarlıq nümunələri ilə tanış olurlar. Avqustun 24-ü səfərin ikinci günü rəngarəngli ilə seçilir. Azərbaycan nümayəndə heyəti paytaxt Daşkənddən qədim şərqin qəlbinə, Buxara şəhərinə gəlir. Buxara Beynəlxalq Hava Limanında ali qonaqlar milli geyimli gənclərin coşqun rəqsləri ilə qarşılanır. Hər iki ölkənin liderləri və xanımları Buxaranın rəmzi olan tarixi Ark qalası və Poy-Kalon kompleksi ilə tanış olur, əsrlərin mədəni irsini birgə addımlayırlar. Avqustun 24-ü axşam saatlarında Azərbaycan prezidentinin Özbəkistana səmərəli və zəngin dövlət səfəri başa çatır. Buxara hava limanından yola salınan Azərbaycan lideri Bakıya geri dönür. 48 saatlıq bu gərgin və doğma xronologiya Bakı ilə Daşkənd arasındakı dostluğun sadəcə kağız üzərində deyil, həm küçələrdə, həm mədəniyyətdə, həm də gələcək hədəflərdə əbədi olacağını bütün dünyaya nümayiş etdirir.